Bakı. 20-ci əsrin əvvəllərində neftin qara qızıl adlandırılmağa başladığı, gündən günə şöhrətləndiyi bir dövrdə bizim qəhrəmanımız bütün dünyanın nəzərlərinin dikildiyi, yanacaq və qazanc mənbəyi olan bu şəhərdə anadan oldu. Başqalarından fərqli olaraq o, bu ağ-qara dünyanın içərisində əlvan rənglər gördü və gördüklərini də bütün dünyaya göstərməyi bacardı. Biz də onun rənglərinin sehirli dünyası haqqında söhbət açmaq istəyirik. Ildə Mərdəkandakı bu bağ evində Zərgər Yusifin ikinci qızı dünyaya gəldi. Adını Maral qoydular. Sonralar bu qız həyata baxışı, zəhməti, istedadı və bir-birindən gözəl rəsimləri ilə dünyaya səs salacaq. Maral ailədə ikinci uşaq idi. Uşaq yaşlarından elə rəssamlığa böyük həvəsi var idi. Bu bizdə ailəlikdir. Çünki mənim atam zərgərliklə məşğul olurdu. İndiki dövrdə deyilən zərgərlik deyildi. O rəssam zərgər idi, belə demək mümkünsə. Ana tərəfdən də bizim ailədə tətbiqi sənətə çox böyük meyil var idi. Mənim ananənəm xalçalçılıqla məşğul olurdu. Özü yun əyirər, rəngləyər və gözəl xəlillər toxuyardı. Bu iki ailənin sənətkarlığı birləşərək bizim ailədə, təkcə Maralda deyil, başqa bacı qardaşlarımda da özünü biruzə yürür. Bu ailədən kimlər çıxmayıb? Məryəm, hələ gənc yaşlarından bəzəkli baltarlar fikirləşər, biçib dikərdi. Xanım, memar, əməkdar incəsənət xadimi, Milli Məclis binasının, Politexnik və Bədən Tərbiyəsi İnstitutlarının layihələrinin müəlliflərindən biri. Hamıya yaxşı tanış olan bu azad qadın heykəlini heykəltaraş Fuad Əbdürrəhmanov həyat yoldaşı xanıma bənzər yaradıb. Kamal dayısından öyrəndiyi nəqqaşlıqla bir çox binalara, o cümlədən Akademik Milli Dram Teatrı binasına tərtibat verib. Hamının gələcəyinə böyük ümid bəslədiyi Tofiq, rəssamlıq məktəbinin heykəltaraşlıq sinifində oxuyarkən 15 yaşında vəfat elədi. Bircə Fuad Nefçi oldu. Bacısı haqqında ürək dolusu danışan Cəmilə isə Maral xanımın məsləhəti ilə musiqi sənətini seçdi. Özü də bəstəkar Emin Sabitoğlu ilə ailə həyatı qurub, Sabit Rəhman ocağına gəlin köçdü. Kiçikləri Vaqif də heykəltaraş oldu. Böyük bacısı kimi əsərləri bütün dünyanı gəzdi. Hələ 2 yaşındaykən vətən göylərində vüqarla dalğalanan üç rəngli bayraq o 4 yaşındaykən zorla indirildi. Böyük hadisələr, dəyişikliklər əsrini addım-addım izləyən Maral, 8 nömrəli şəhər məktəbinin 6-cı sinifində oxuyarkən martın 8-də çadrasını atdı və yəqin elə bununla da dünyaya rəssam Maral Rəhmanzadəni bəxş elədi. Şəkil çəkməyə həvəsini, bacarığını görüb, Yusif kişi qızını rəssamlıq məktəbinə, yaxın dostu Əzim Əzimzadənin sinifinə qoydu.
Məktəbdə oxuyarkən atama deməli münasib biliblər ki, Maral Moskvaya icazə versin, Moskvaya getsin və orada təhsilini davam etdirsin. Çünki bu illərdə Azərbaycanda rəssamlıq institutu yox idi. Heykəltaraşlarımız, rəssamlarımız hamısı Moskva və Peterburq institutlarında təhsil alırdılar. Atası Maralın Moskvaya rəssamlıq məktəbindən tələbə yoldaşı və artıq ailəvi dostları olan Səttar Bəhlulzadə ilə getməsinə icazə verir. Görkəmli sənətkarlardan dərs alan Maral təhsilini uğurla başa vurur. Maral gəlmişsə 18-19 yaşında idi. Surikov adına institutda özünü çox gözəl göstərir və hətta institutu bitirdikdə onu Moskvada nəşriyyatda saxlamaq istəyirlər. Говорит Москва. Передаем важное правительственное сообщение. Граждане и гражданки Советского Союза. Сегодня в 4 часа утра без всякого объявления войны германские вооруженные силы атаковали границы Советского Союза. Müharibə başlayarkən onun tələbəlikdə ailə qurduğu həyat yoldaşı cəbhəyə gedir. Maralsa Bakıya, ailəsinin yanına qayıdır. Bakıda isə onu və ailəsini ağrılı günlər gözləyirdi. Birinci ildə 4 bacı, 4-ümüz də Moskvada edir və müharibə başlayan kimi biz hamımız qayıdıb Bakıya gəldik. Həmin il, 41-ci ildə bizim atamızı həbs edib Daşkəndə göndərirlər və 6 aydan sonra orada vəfat edir. Ailə Maralın himayəsində qalır. İnstitutu yeni bitirmiş qadın xəlağı bütün bu boyda ailəni saxlamağa məcbur olur. Bu illərdə Maral nəşriyyatda, sonra illüstrasiyalar çəkir. Ümumiyyətlə, onun seriyalarından Azərbaycan qadınına və Azərbaycan təbiətinə meyil göstərir və işləməyə başlayır. Rəssam Maral Rəhmanzadə Xəzər neftçilərinin əməyini əks etdirən bir seriyə yeni əsərlər üzərində işləyir. Azərbaycan rəssamları ikinci qurultaya, xalq qarşısında bədii hesabata böyük ciddiyyətlə hazırlaşırlar. Maral Rəhmanzadə Azərbaycan rəssamlıq məktəbinin çox görkəmli nümayəndəsidir. Əvvəla ona deyim ki, bu ilk dəfə qrafika sayəsində yüksək professionallıq bir xanım rəssamdır. İlk dəfə olaraq o neft daşlarına, bir qadın kimi olaraq getdi o neft daşlarına. Ondan sonra bütün kişi rəssamlar getdi. Doğrudan da Maralın bu fədakarlığı çoxlarına ilham verdi. Ümumiyyətlə, Maral Rəhmanzadə bir çox yerlərə ilk qədəm basan rəssam, həm də qadın rəssam kimi hamını heyrətə gətirməkdə idi. Thank you.
Maral xanım bizim ən istəkli, ən hörmətli rəssamlardan biridir. Mənim həm də qohumumdur. O ilə 60-cı ildə mənə dedi ki, Rasim, sənə bir dənə yeri aparacağım. Çox gözəl yeridir. Mən də o yeri bilmirdim. Xınalığa. İndi məşhurdur. Getdik, neysə, çox çətinliklə getdik. O vaxt yol yox deyil. Atın üstündə. Mən kişiyə ata minə bilmirdim. Bu qadın ola ola ata belə minmişdi ki, özü də yanıki. O fələnçik şeydə pozada atın üstündə dayanmaq, çapmaq çox qeyri adı şeydi. Bir 10 gün qaldıq. Mən onun şahidi oldum ki, Maral xanım səhər saat 8-dən gün çıxmamışdan da o dururdu. Başlayırdı işləməyə. Demədim bunu. O axı Səttar Bəhruzadə ilə bizim ailədə böyük dostluq var idi. Hətta Maralı Moskvaya gedəndə atam deməli Səttara onu tapşırmışdı və ondan müğayət olmağı xahiş eləmişdi. Respublikamızın rəssamları və heykəltaraşları Azərbaycan Sovet rəssamlarının ikinci qurultayını yeni yaradıcılıq nailiyyətləri ilə qarşılayırlar. Doğma yurdun geniş samalarında bu gözəl əsərin müəllifi rəssam Bəhruzadədir. Azərbaycanı qarış-qarış gəzib, onun püsünkar təbiətini rəsimlərinə köçürən Maral xanımın əsərləri dünyanı dolaşdıqca, görənləri bu ecazkar yurda, bu sehirli rənglərə heyran qoyur. Maral Rəhmanzadənin atası, anası, demək olar ki, qohum qardaşı, babası da can Mərdəkanlıdırlar, yerli adamdılar. Atası yadıma gəlmir, Allah rəhmət eləsin. Eşidmişəm ki, Zərgər Yusifin qızıdır. Özünü də Allah canını sağ eləsin. Bizim fəxrimizdir. Dedə babalarımız kənd yeridir. Bura cəmaat hamısı bir-birinə yaxındır, qohumdular. Biz balaca uşaqlardır, onda görürdük, məktəbliydik onda. Yolumuz da buradandı. Gəlib gedirdi, görürdük ya işləyir. O vaxtlar bunu yaxşı tanımırdı. Sonra tanıdıq ki, bu kimdir? Maral Rəhmanzadə, Allah can sağlığı versin. Kəndimizin fəxridir. Kəndimizin, necə deyərlər, adıdır. Maral xanımın haqqında danışmaq bir tərəfdən mənim üçün çox mən deyərdim, xoş bir haldır. Onun tərəfdən onun haqqında söz demək o qədər də hasan deyil. Ona görə ki, onun o görünən gözəlliyinə baxmayaraq, onun çox zəngin həyat yolu olub və mən deyərdim ki, Maral xanım Azərbaycanın ən görkəmli nümayəndələrindən biridir. O həmişə ən çətin yollarda, çətin rəssam kimi sahələrdə öz fəaliyyətini göstərir. Və doğrudan da böyük gözəl silsilələr yaradır. Onun daxilində olan mədəniyyət, həm təbiətdən gələn mədəniyyət, həm də ki, öz üzərində işləyən bir insan kimi özünü göstərirdi. Mən doğrudan da onun hər bir hərəkətinə, hər bir görünüşünə vurğun bir adamam. Mən ona ancaq can sağlığı arzulayıram. Mən ona ancaq xoş günlər arzulayıram. ...1994-cü ildə Maral Azərbaycanın ən yüksək, ən
böyük ordeni, şöhrət ordeni ilə tərtib olundu və biz fəxr edirik ki, onu məhz bizim prezidentimiz Heydər Əliyev ona bağışladı. Axır illər isə maral demək olar ki, yağlı boyalarla işləyirdi və o gördüyü Qubada, sonra Naxçıvanda, Lənkəranda xüsusilə bu mənzərələri o etüd şəklində hamısını yığmışdı. 2006-cı ildə, oktyabr ayında onun sərgisini təşkil elədik 90 illiyi münasibəti ilə. Həmin sərgidə bu işləri biz tamaşaçıya göstərdik. İndi də Maral xanım gümrahdır. Balaca səhhəti o qədər icazə vermir ona ki, deməli, gəlsin, dolansın, amma özünü yaxşı hiss edir. Maral Rəhmanzadənin əsərləri Azərbaycanın təbiəti, bioqrafiyası isə Azərbaycanın tarixidir. Keçdiyi zəngin və heyrətamiz ömür yolunun başlanğıcında gördüyü üç rəngli bayraq yenə vətənin göylərindədir. Dünyaya Maral Rəhmanzadə kimi rəssam bəxş eləmiş xalqın bayrağı da təbiəti kimi rəngarəng olmalıdır.